Sağlamlığımız üçün evdə qal. Gələcək üçün evdə qal. Yaşamağımız üçün evdə qal. Planlarımız astavaçı soğuma. Bizim gələcəyimiz üçün evdə qal. Evdə qal, üzünü qurur. Ailənin üçün evdə qal. Xalqımız üçün evdə qal. Yanaşlana burada astavaçı doğma. Hakimler üçün evdə qal. Qardaşım üçün evdə qal. Ölkəmizi qorumaq üçün evdə qalın. Yaşamağımız üçün evdə qalın. Ölkəni qorumaq üçün evdə qalın. Evdə qal, sağlamaq. Bizim üçün evdə qal, sağlamaq. Körpələr üçün evdə qalın. Millətimiz üçün evdə qalın. Bizimki evdə qal. Gələcək üçün evdə qal. Evdə qal, sağlamaq. Xalqımız üçün evdə qalın. Evdə qal, sağlam qal.